Akşamımız xeyir, xanımlar və cənablar, elə bir qonağı dəvət eləmişəm ki, özüm də belə həyəcanlıyam. Efirdən qabaq bir bağlaca da söhbət elədik bu insanla. Həqiqətən də hansı efirə getməyindən asılı olmayaraq, bütün tamaşaçılar içimən qarşıq. Bir tamaşaçı kimi bu insanın ağzından çıxan hər bir sözə diqqət eləyirik. Bugün Azərbaycan Respublikasının xalq artisti, sevilən rejissorumuz, sevilən aktyorumuz Əbdül Mahmudovu dəvət eləmişəm. Qısacası Şeyx Əbdül bugün bizim studiyaya təşrif buyurub, təşəkkürlər edirəm. Bugün hər şeydən danışacaq. Qanlı zəmidən danışacaq. Canım sədisin, şərikli çörəkdən danışacaq. Digər filmlərdən danışacaq. Hətta təsbih haqqında da mən bir sualım var. Biləcək söhbət nədən gedir? Anar Vəliyev, Kino Mən, Xəzər Televiziyası. Başladıq, xoş gəldiniz. Əbdül mənim, xoş gəlmişsiniz. Təşəkkür edirəm. Belə təmtəraqlı, gözəl təqdimatdan sonra istər-istəməz adam biraz özündə belə nəsə ruh hissiniz. Layiqsiz. Yeri gəlmişkən, təsbih kolleksiyamıza əlavə olunub. Mən bilirəm, sizin rəsm kolleksiyamızda var, təsbih kolleksiyamız. Mən ancaq əlimdə olan indi qoruyub saxlamaqla məşğulam. Üstünə gəlmir heç nə. Üstünə gəlmir, çünki olanı da aparırdılar. Bəzən oğlum da, nəvəm də bir də görürsən ki, hərdən əl Məsələn, mən bütün söhbətlərimdə klasik irsimizə həmişə müraciət edirəm. Məsələn, mənim dilimin əzbəridir. Mövlana Cəlaləddin Rumi, Dədəm Qorqud, Şah İsmail Xətai, Nizami Füzuli və s. və s. Çünki mən hara getdim, bütün dünyanı gəzdim, bütün dünya ədəbiyyatına ağlım, imkanım çatan qədər baş verdim, gördüm, hamısı buradadır. Hamısı buradan gedir. Ona görə mən qayıtdım, evimə qayıtdım, soy kökümə qayıtdım. Əbdül, mən bir söz soruşmaq istəyirəm. Nə vaxt hiss elədiniz ki, siz müdrikləşmisiniz? O yaş yadınıza gəlir ki, artıq mən müdrikləşmişəm, köhnə səhvləri eləmirəm. Nə oldu ki? Bu müdrik sözü mənə üçün biraz çox təmtəraqlıdır. Mən o qədər müdrik deyiləm. Niyə yaxsaq qalmışsın? Amma çox qəribədir ki, məndə hələ də o cavanlıqdan, o uşaqlıq illərindən qalan qəribə bir çılğınlıq var. Yəni, mən o cavanlığından heç cür ayrıla bilmirəm, qocalığından da heç cür barışa bilmirəm. Neçə yaşında istəyirik sözünüz indi? Valla, bu son 5-6 aydakı biraz bu xəstəliklə bağlı, daha doğrusu bu COVID-lə bağlı biz ki, mən o təcrid olundum o işimdən, gücümdən, o təmtəraqlı, o qaynar həyatımdan. O mənə çox pis təsir elədi. Həm mənəvi tərəfdən, həm fiziki tərəfdən, həm ideoloji tərəfdən. Yəni, və onun da nəticəsi olaraq mən 7-8 ayda çox əlbəyaxıyam ağırlarını, xəstəliklə filan, amma... Amma həmişə yoxsun. Qədəm Qorqud deyir, hanı deyiləm, bəyərənlər, dünya mənimdir deyənlər, torpaq uddu, yer gizlətdi, hanı dünya kimə qaldı? Gəlimli, gedimli dünya, sonucu ölümlü dünyadır. Və Allahın sonucu ölümdür. Ölümlə bir mənalı şəkildə barışmaq lazım. Amma ölümlə olum arasında, mənim əziz qardaşım, onlar qardaşım, bizim görəcəyimiz və görməli olduğumuz bir üçün nə qədər işlərimiz var. Təbii ki. Və nədəndir bu? Çünki dünyada 6500-dən çox millətlər var. Allah Teala bu xalqı, bu Azərbaycan adlı cənnət məkanı elə gözəl yaradı. Dünyanın mərkəzi kimi. Və burada elə gözəl düşüncələr, elə böyük fəlsəfi, ilahi kəlamlar, dəyərlər verir, milli mənə dəyərlər, folklor, etnaya, tətvizdir, nələr vermir bu xalq. Tək ilə Azərbaycan xalqının poeziyasında, Ozan Aşıq poeziyasında 52-yə qədər janrı var, üslubu var. Dünyada belə şey yoxdur. Dünya poeziyasında klasik şehir var, ax şehir var, sərbəst şehir var. Və hamısı da məlumdur. Hamısı da məlumdur. Hələ bizə məlum olmayan nə qədər dəyərlərimiz var. Mən hələ bizim o vəzinlərin elə başda əruzdan deyək ki, əruzun nəm yüzə qədər, neçə qədər bəhirləri, bölmələri, şöbələri. Qolları, budaqları. Yəni, bu qədər şeyin içində olan bir xalq, Allahın rızası ilə bu qədər möhtəşəm tarixə, mədəniyyətə sahib olan bir xalq, biraz Peki, onu tamaşaçılara danışaq, çox maraqlı olar deyək. Danışardım. Amma burada qəribə bir, danışacaq, qəribə bir şey onda ibarət ki, bizim özümüz də müəyyən mərhələlərdə, tarixin müəyyən mərhələlərində həddindən artıq xeyirxahlıq, alicənablıq, humanistik göstərmişik, boşluqlar yaradmışıq. Yəni, biz saymamışıq.
Başa düşürsünüz. Bu saymamazlık. Biz inanan milletiydi. Her kim üzümüze güldüse 51 milyondan yaşlı adam yoktu. Bu indiyana kadar hamımızda var bu ferdi. Ama bir olarak şeyde o düşmenlerimize eşittirim ki bizim gülmeyimiz kadar, inanmamız kadar nifretimiz de var ha. Allah eleymez. Üzümüz döndü, bizde orta mekrez yoktu. Bir balaca gösterdiydi özümüzü. Gösterdi. Hele bir bundan sonra da gösterecek, gösterecek inşallah. İndi aziz tamaşaçılar dikkat, çok maraqlı bir lətifədi. Efirdən qabaq şeyh bizə danışdı bunu. Əməli başlı çekimizi açtı. Ama ben size deyim de yerine düştüm. Ben size teşekkür ederim. Ben bütün filmlerimde lətifeyle bayatlar kırmızı xətlə keçir. Ben lətifəsiz, bayatsız film çekmirəm ve rol oynamıram. Çok garip. Benim içimden gelen bir telabatdır, ehtiyacdır. Belki de eşed ihtiyacdır. İnanın bana. Ve Hazreti Adem indirilenden sonra 40 yılın həsrətinin ayrılığından sonra Allah Teala'dan nida gelir ki, bəs ya Adem günahların bağışlandı, git Ərafətə. Ərafət Məkkədə müqəddəs bir yerdir. İnşallah mən olmuşam, siz de qismət olar görürsünüz. Qismət. Və 40 ilin müsibətindən sonra da hansı didar istihad içində məhəyyət gəlir çıxır Ərafətə və orada Həzrəti anamızla Həvvə ilə görüşür. Orada demək göy qütbidir da belə. Və orada elə bunlar təzəcə oturublar, söhbət eləyəndə görürlər ki, yaxın ağacların dibində nəsə orada qaraltılar var, bir tərpəniş var, nəsə orada canlı məxluqat var falan. Həzrət adam məhəttəl oluyor, ya Həvva, o nədir, onlar nə olan şey deyir, fikir vermə. Onlar deyir, biz erməniyik, sizdən əvvəl gəlmişik. Yəni, bunlar bugün buna həqiq diyalırlar, lətifə elə boş yerdən yaranmıyor. Əlbəttə. Bunlar deyir ki, İsa'nı da biz yaratmışıq, Musa'nı da biz yaratmışıq, Nuh Peyğəmbər də bizdən deyir. Hətta deyir, Nuh Peyğəmbər gəlib Ağrı Dağda çıxanda dedik, bizə dedik ki, bari vaxt ver. Bəli, o günlər bir tarixçiləri, mən oxumuşam, ona görə deyirəm. Əbdülməm, sözümüzü kəsirəm inşallah şadlıqlarda. Şərikli Çörək filmində siz orada bazarda o kostyum alan gənc oğlanı oynuyorsunuz da, səhv etmirəmsə. Bəli, bəli, bəli. İndi o kadrlarda nümayiş olunacaq. Ümumiyyətlə, belə bir insanlara tez inanırsınız siz? Ben ümumiyyətlə bugün inanırım. Ha, nə oldu? 1000 man, 900. 800 verim de. Ada get ha. İndigoyuz, Kamil Kodin, İndigo, Kamil Kodin. Yaxşı, razıyam. 850 ha. Dedim, razıyam da. Gez, sen aparlar. Gez, Gideş, çok mübarekti. Çok sağ olsun, çok sağ olun, çok sağ olun. Öyle bir eğilmek için. Çok sağ olun, çok sağ olun. Buyur kardeşim. Buyurun, alın. Allah bereket versin. Bax, o alverçiyə siz əməli başlı inandınız və sonda... Mən ümumiyyətlə, xilqətən hər kəsə hər şey inanan adamım. Hətta mən qəribə bir xüsusiyyətim var, daha söhbət açmışsam, yaşımın deyilə vaxtı mən bəzi şeyləri etiraf edə bilərim. Buyurun. Hətta məni uşaq kimi tez anladmaq da mümkündür. Mən insanlarda dost oldu, düşmən oldu, onlarda mənfi xüsusiyyət, keyfiyyət görə bilmirəm, niyə görəsə. Mən düşünürəm ki, əgər bu ali məxluqatsa, cəm məxluqatın əşrəfidirsə, Allah Teala buna bu qədər səlahiyyət imkan veribsə, ağır şuur, niyə danışır falan və bu insanlar niyə xəyanət edir, niyə pis olmalıdır, niyə onlara biz inanmamalıyıq ki? Bax, bu məntiq, bu məna, bu düşüncə tərzi, anar, inan ki, bugün də mənləm. Və o filmdə də ümumiyyətlə Şamil Mahmudoyev, böyük sənətkarlarımızın ruhları şad olsun. Allah rəhmət eləsin. Şamil Mahmudoyev, məsələ müharibənin görünən tərəfi maraqlı deyil. Müharibənin yaratdığı faciələr, o taliyələr, onu yaradan səbəbləri açıb ortaya qoymaq lazımdır. Necə ki, Şamil Mahmudbeyev, bax o Şərqli Çörək filmində müharibənin yaratdığı faciələri göstərdi. Həsən Seyidbəyli ustadım, ruhu şad olsun, bizim Cəbiş müəllim də məhz o faciələri göstərdi. Bəli, bəli, bəli. Top tüfən yoxdur orada. Bəli, insanlar artıq topa tüfəngə əl atanda vəhşiləşirlər. İnsanın dəyərlər yaddan çıxır. Və onların ona qədər ki, o faciələri olay izah eləmək, açmaq, göstərmək lazımdır ki, müharibə hansı faciələr yaradır, insanları nələrə məhkum edir. Və mən bugün bəyə testə sual verirlər, yəqin siz də verəcəksiniz ki, Qarabağ savaşı ilə bağlı deyirəm, deyənim bir Qarabağ savaşını hələ dərk eləyək. Onun bütün fəlsəfəsinin, elmin, mahiyyətin, törətdiyi mənfi, müsbət tərəfləri dərk eləyək və ondan sonra xalqa dərs ola biləcək. Xalqa əxlaqi, mənəvi baxımdan nəsə xeyir verə biləcək sənət əsəri qoyaq ortalığa. Şeyx, indi kinomatografiyamıza yeni gələn gənc nəslin rejissorlarla, aktyorlarıyla
Münasibətiniz necədir? Mənim münasibətim hamısının çox yaxşıdır və onları hamısını diqqətdə saxlayıram. Bəzi filmlərində də çəkilirəm də. Və bəzən də mənim daha təcrübəli axsaqqal yoldaşlarım bəzən görürəm ki, hərdən narazılıq zad edirlər. Amma mən belə düşünürəm ki, əgər mütləq bu uşaqlar işləməlidirlər. Bu uşaqlar çəkməlidirlər, çəkilməlidirlər. Əgər iş getməsə, onda biz yaxşını pisdən ayıra bilmirik. Çünki siz bir müsahibəmizdə demişsiniz ki, Sovet dövründən qalma köhnə stereotiplərlə maariflənən pedaqoqlar bu gündə həmin stereotipləri poza bilmirlər. Kütləvi surətdə internet vasitəsilə Avropadan inteqrasiya edən, bizə yabancı olan elm və təhsillə qarışırıq. Uşaqlar çaşıb qalıblar. Onlar bilmirlər ki, üzlərinə hansı qibləyə tutub ibadət etsinlər. Məsələ burasındadır. Bax, sizin sözlərinizi neynəsinlər? Bəli. Deyin. Biz ən böyük faciəmiz bizim soydan, kökdən, illə o milli mənəvi ruhdan təcrid olunmağımızdadır. Bu çox təəssüflər olsa, son illərin həyat tərzimizdən gəlir və Sovet Bolşevik ideologiyasının bizə illərlə təbliğ elədiyi faciələrdən gəlir. Elə boş yerdən heç bir şey gəlmir. Niyə görə bizim filmlər bugün həmin o filmlər baxılır? Niyə? Siz təsəvvür edin ki, çünki o biz İtalyan kino, İtalyanı deyirik, İtalyan kino, şey, Fransa. Onsuz da biz Fransada yaşadığımız bir Fransız deyirik ki, İtalyada yaşayır, Amerikada yaşayır, biz Amerikanı deyirik ki. Və bu mənada və bizim ona ehtiyacımız da yoxdur. Sadəcə olaraq Sovet dövründə o ustad sənətkarlar Sovet kino məktəbində təhsil alan insanlar, peşəkar insanlar məhz o kontekstdə 50-nin 50-yə bizim dəyərlərimizi saxlayan əsərlər çəkə bilirdilər. Və bu bizə çox baha başa gəlirdi bu. Bizim epizodlarımızı kəsirdilər, adımızı kəsirdilər, çıxardırdılar. Amma o kişilər, o böyük ustadlar hansı əziyyətlər, çünki sonra o faciəni qaçaqla filmdə mən də yaşadım. Doğma sahillər filmində mən də yaşadım. Çünki orada mənim o tray-bıtray söhbətim var və orada maraqlı şeylər var falan. Və bu mənada. Bəli, bizi çaşdırmaq olar, bizi allanmaq olar. Amma bizə İtalyan kinosun, Fransız kinosun təqlid eləmək lazım deyil. Əgər biz öz mənimizi, öz yağımızı bax, fikir verirsən mi? Məsələ, Axırıncı Aşırım zamanı. Axırıncı Aşırım dövründə hansı filmlər çağırır? Bizdə iki cür film olub həmişə. Domkino üçün çəkilən filmlər, xalq üçün çəkilən, tarix üçün çəkilən filmlər. O Domkino üçün çəkilən filmlər hamısı öldü, getdi, yadda qalmır. Amma o filmlər vaxtında deyirlər, bu nədir, nə burada, nə yenə müsəlmançılıq, məsəl Azərbaycan həyatı, nə kənd həyatı, torpaq falan. Fikir verirsənmi? O qıraqdan gələn şeylər hamısı çəkildi, ələndi, getdilər. Zaman öz hökmü verdi. Xalq genetik yaddaşın yaşatdı. O şey ki, xalqın ruhundadır, dəyərindədir, ətində, canındadır, onlar əbədi və əzəli sənət əsərlərdir. Biz bırdıyıq. Bizə qətiyyən kimisə yamsalamaq lazım deyil. Bilirəm, mən Beğman kimi sevdiyim rejissor var. O Şivet həyatını göstərir. Heç nə İtaliyaya, nə Fransaya yamsılamır. Akira Kurosawa kimi Yapon var, Yapon rejissor var. Yapon məişəni, Yapon gözəlliyini göstərir filan. Və yaxud Fellini, və yaxud Antonio, və yaxud Dirgələr filan. Və bunların bugün kimdənsə oğurluq eləməyə, kimisə yamsılamağa, kimisə təqlid eləməyə ehtiyacları yoxdur. Onlar öz xalqının sənət əsərini yaradır. Amma müasir rejissorlar təqlid edirlər də. Nəticə nə olur? Bax, mən onlara xəbərdarım. Mən son 50 ilin təqlid olunan, eyni mənim iştirakim var. Mən 62 ildir kinostudiyadan. Mən 62 ildə demək olar ki, çəkilən bütün filmlərin bu və digər şəkildə iştirakçıyam, şahidiyəm. O filmlər ki, təqliddir. O filmlər ki, bizim Domkino üçün Antonionlar, Fellinlər, Bergmanlar, Michelangelo'lar təqlid olunurlar. O filmlər yaşamadılar, çıxı getdi. Amma yenə cəmat məktubada axtarır, arşın malını axtarır, millət yenə Yeddoğlu istərəm axtarır, Axırıncı Aşırım axtarır və s. və əlaxirə. Millətin gen yaddaşı ilahi tərəfindən dəyişməz və müqəddəs dəyərlərdir. Onlardan kənara çıxıb kimisə yamsalamaq təqlid edirmək, nə Allaha lazım deyil, nə də bizə lazım deyil. Bizim Cəbiş müəllimdə ikinci rejissor kimi fərq göstərmişsiniz. Necə oldu bu məsələ? Bilmiyorum, tamaşaçılar bilir yoxsa yox, bəli, bizim Cəbiş müəllimin ikinci rejissor oldu. İkinci rejissor sözü kinostudiyada, ümumiyyətlə kino aləmində ştab rəhbəridir. Bütün kino onun üstündədir, bütün əzəb-əziyyət ikinci rejissoründədir. Rejissor quruluşçu rejissordur, öz quruluşu ilə məşğuldur, öz əsərin yaradır. Onun təşkilatı məsələləri, onun rekviziti, butaforu, aktyoru, geyimi, qrimi, keçimi, dekoratı, hər şey rejissorun asılıdır. Yəni, ikinci rejissor, quruluşçu rejissor üçün elə şərait yaradılmalıdır ki, hər baxımdan, hətta aktyorların mətni öyrənmək baxımından, məşqə vaxtında gəlib yedirmək baxımından. Və sonra texniki məsələlər, operatordan texnikən iş baxımından falan. Və mənim də Həsən müəllim mənim kino müəllimimdir. Adil İskəndərov mənim ümumi formalaşmağım, yəni mənim ümumi mənəviyyat əxlaq müəllimimdir. Həsən Seyidbəli bir avasitə rəhmətli mənim kino müəllimimdir. Mənim ilk diplom filmin rəhbəri olub. Mənim ilk filmlərim onun filmlərində işləyir. Hətta sizin evliliyinizə də. Bəli, bəli, hamısı da bir yerdə olub filan. Və bu mənada
Ve ben kino senetine aktörlükten gelmişim. Ben Erdişkan aktör sınıfını kurtarmışım. Ve ona kadar bir neçik edeb filmlerde çekilmiştim. Sonra kısmet oldum Moskva Hayat-ı Zat. Bu hafta sonradan çıkacak. Demek Hasan Mellim, bizim Cebiş Mellim başlayanda büyük kino dramaturgumuz Maksud İbrahim Bey bu çok güzel eseridir. Ve onda bu dedi ki oğlum sen mene kömək elə. Hamıya da oğlum dedi. Dedim ki büyük həvəslən hem de ben bugün ile hesap ediyorum. Hatta bu bizim çok klasik rejissorumuz var Rasim Qocaov. Yani onun Allah rahmet eylesin. En Allah çok sevdiğim rejissorlardan biri. Bəli, onun dediği sözler kino mühitinde kabul olunan. O bir mena şekilde bütün müsahibelerinde deyirdi ki, okuyabilirsiniz. Azerbaycan kinosunda realist kino mektebinin esasını Hasan Seyid Beyli oldu. Ben de deyir, onun mektebini davam ediyorum. Bu Qocaov'un sözüdür. Yani böyle falan. Ve bu mənada ben özüm de Hasan Mellim'den çok maraqlıydım. Hasan Mellim'in o realist kino mektebinden başka aktörlerden çok garibe işlemek bir dəstik hattı var idi. Neceydi? İndi yarın vaxt gelir, onun çok aktörler var. Rasim Mellim'den de soruşarsınız, diğer aktörlerimizden soruşarsınız falan. Hasan Mellim kino eserin tiyatr tamaşası kimi məşk edirdi aktörlerden. Her şeyi, bütün senarini, epizod, stol arkasında otururdu. O filmi, o obrazı, bütün lazım olan mənfi müsbət tərəflərin, daxili xarici tərəflərin, hətta antropoloji görüşünə qədər onu aktöre inandırırdı. Aktör orada hazır obraz. Ancaq elə motor, nakili, stop deyirdi və salam. Yani çekiliş, hazır çekiliş meydanında operatörün problemasında mizan quranda işıqların zadını qururdular. Oca aktör materiali Hasan Mellim'de başladık ve salam. Demek olar ki her sahne bir duble çekilirdi. Her sahne. O vaxt biz 2-3 dubleyi keyfden çekmirdik. O vaxt texniki meseleler vardı, laboratuvar, planka meseleler vardı, bir nizamatlar. Ona göre biz mecbur ediyorduk ki bu dövlət gösterişiydi. Yani, olub Cəbiş Mellim'de elə bir əhvalat ki bu çok maraqlı kadr arxası bir mən konkret olarak bir şey demişim. Aydın Kazımova salam veririm. Çok sağ olsun. Eskalapiyada salıb, çıxışlarında salıb. Demek olar ki Süleyman Ələsgərov Cəbiş Mellim olmasına mənim xidmətim. Eğer bir vaxt başa düşsən ki səni nəyin üstündə vurdular? Onda bəlkə səndən adam oldu. Oba. %100 mən eləmişim. Necə olub elə? Demek ben senaryonu oxuyandan sonra Hasan Mellim mənə çok inanırdı. Ümumiyyətlə də görürdü ki, mən çok çabalıyorum, her yere burnumu soxuram, öyrənmək istəyirəm, orada, burada falan. Hem de ki, özü de mənə çok dikkat, kayğı gösterirdi. Ve bir gün, özü qəribədir. Hasan Mellim çekiliş meydançasına gələndə anlar. Epizod çekilişə qədər hamıdan məsləhət aldı. Hatta işçilerden de soruşurdu, teknikçilerden de necə de oğlum, maraqlı değil böyle. Ama fikri maraqlıydı. Qeyrib adam idi falan. Ve bir de dedim, Hasan Mellim falan dedi, oğlum onlar onsuz da kalırlar, ekranda kalan benim de. Mənim adım kalır da, kim ne xeyir verirse, mənə xidmət edir de, mənə xeyir verir. Dam adama göl olar. Ay sonra dam adama göl olar, böyle qeyrib bir adam, sadə bir adam idi falan. Dedi ki, oğlum sen bu obrazları, rolları necə görürsən? Şəfiqə için, buradan salamlıyorum Şəfiqə xanım, Şəfiqə için elə birbaşa Hasan Mellim resurs senası yazanda yazmışdı. Rolü. Bilirdi artık o rolü. Bilirdi. Muxtar Maniyev idi. O idi çünkü Hasan Mellim həmişə aktyorlar vardı. Muxtar Maniyev ruhu şad olsun. Necə ki Rasim Ocağovun sevimli aktyoru Fəxrəddin Manapov kimi. Demek dedim ki elimde nəsas filmin aparıcı obrazla söhbət gedir də. Filmin qəhrəmanı varsa film var. Yani ailənin böyüğü varsa ailə var. Yoxsa ailə yoxdur. Kino sənəti rejissor sənəti danır. Kino rejissor deyən şeydir. Tabii. İndi bəzən bizim ittifaqlarda zaten kino rəhbəri rejissordur. Qalan hamısı ona xidmət edənlərdir. Aktyor gəlir, çəkilir, pulunu alır, adın çıxır gedir. Senarist yazır, çıxır. Yox, Süleyman müəllimi necə dəvət elədiniz? İndi məndə hardan ağlınıza gəldi? Ona görə də biz aktyor sənətini mən onu izah eləyəm. Aktyor kinonun sahibi rejissordur. Rejissorun da ən möhtəşəm silahı aktyordur. O silahı düz seçdi, düz atdısa hədəfə dəyəcək. Seçməsə orada nə qədər rejissor, elitli, dəvli, qeyri-adi kompozisiyalar, qeyri-adi nəmizanlar versə də qəbul olunmur. Razıyam sənətə. Hər şey aktyor üstündə qurulur. Ona görə Hasan Mellim də aktyor rejissor olan sənətkar idi. Və dedim ki, bəs belə falan dedi, sən kimi görürsən? Dedim, deyim, dedi, de. Çox əramiz münasibət. Dedim ki, mən bu rolda Süleyman Ələsgərovu görürüm. Süleyman Ələsgərov da ona qədər, Allah ruhu şad eləsin, çox hazırlı, çox çevik bir aktyor idi, plastik aktyor idi. Ona qədər... Xasiyyətcə nə adamı, yaxşı adamı idi? İpək kimi yumuşaq, ziyansız. Oynadığı rol kimi. Demek bu adam ona qədər huşsuz adlı bir rol almışdı televiziyalarda. Huşsuz rolü, sizin yadınıza gəlməz, o vaxt bizim cavanlıq illəri. Necə ki, Hüseyin Ağa rəhmətli Xoruz babanı oynayırdı, Sadıq Hüseyin Savalan babanı oynayırdı. Və huşsuz baba da o vaxt tamaşa, gənclər üçün çox qəbul olurlar, Süleyman Ələsgərovu huşsuz kimi tanıyırlar. Dedi oğlum, sonra onu xalq belə qəbulləyib da, huşsuz kimi, sonra onda o imic ona mani ola bilər, o ad ona mani ola bilər.
Dedim ben sizi inandırırım ki Esen Mellim. O kadar çevik, o kadar plastik saklıyordu ki. Özü de eksi değil, bu obraz özü bir de fuşsuzdu. Biraz böyle garibe, strannik adamdı. Garibe bir adamdı falan, bunun davamiyetleri falan. Uşağı balası burada azca dönür. Gelir ben düzüse falan. Yani bu çok dürüst insanıydı. Aslında da. Ama o kadar da dürüstü. O çada garip ve garibe obrazlar vardı. Garip adamlar var dünyada. Garip adamlar garibeli gönderdi ki bunlar enenev adamlar diyorlar. Ve bunlarda böyle stereotipler var. Ve bu benada dedi ki çağır gelsin. Ve Hasan benim de aktör eline geçenden sonra da onun başına oynatırdı. Yakışı beraber. Hiçbir şey. Nece başladım meşgiler falan besmeken dedi oğlum ben bunu tesdik eledim. Esselam. Tesdik. Demek tesebbürle ki orada bir neçe sonradan yazılan episodlar vardı. Ben Süleyman Leşkov'un hafizesinden danışıram. Ben çok, bak Ferhat Manafov diyor aktördü, Rasim Balayev diyor aktördü, Rahmetli Turabov diyor aktördü. Bir bir de görsen restoranda, ya restoranda aklına yeni bir episod geldi, çekiliş bak. Yani restoran selahiyeti, müellifler de adetle restorana karşı fark edinmirler. Çünkü eser lazımdır, bunlara ki baba eser olsun. Bir de görsen mesela lazım bir episod, tezi episod işlenir. Hele bir baş çekiliş meydançasında. Hele episod var ki orada çoklu metin çıkır üze. Ve bizim birçok aktörlerimiz var, bizim dahi bir aktörümüz var. Allah ruhu şad et, dahi bir aktör değil. Onun restoranların birçok hadiseler vakti ondan kaçmasının yegane sebebi o idi ki bu adam söz örgene bilmiş, söz yadında kalmış. Ezberiye bilmiyordu. Ezberiye bilmiyordu. Kim idi? Daha diye bilmem onu. Rahmete gidip yoksa sen? Rahmete gidip. Düğünde ne korktun? Yusuf Veli. Olmaya korkuttum sizi. Aa sen sana yavur. Eşik korkuttun da sözü. Doğrusu o rahmetli kocanın ölümünden sonra yine seçteşel olmuşum. Gecenin sahara kadar rahat yatabilmeler. Dünya kinosu, dünya tiyatrı için evez olunmaz bir aktör. Bu adamın söz probleması var idi. He. Ona göre de kinoda industriya, istihsalat, orada plan var, öhdeçiliği var. Ona vakt göre meselesi ona vakt meselesi var. Böyle her şey ölçüyle, değerle, planı, simiyeti inandı. Öyle böyle mesele diyor ki. He. Ve ona göre de birçok hallarda ondan... Ben Nesimi filminde hem praktikant idim, gene Semen filminde, hem de derviş oynayırdım. Şimdi ki sen de bizi kimi sergerdansan, gel koşul bize. Terk-i dünyalık yattı bana. Şerbeti ağuludur fani cihanın, senanın. Şerbetinden nuşu darı umma, zinhar isteme. Senindi. Bir emin merhem bulunmaz ey Nesim için bugün. Ey Nesim için bugün. Fel kapavş etme bu seri, keşf-i esrar isteme. Sen keşf-i esrar isteme. Terk-i dünya değilsen nesen? Şair her dem hayal olur. Derviş. İstibdat seni de sındırdı. Ey halik insan. Ben köreği değilim derviş. Sınmaram. Yusuf Veliyev'le ben bir neçe epizodlarım vardı. Ben onun orada epizod var. Ben bak söz görersiniz. Dervişle onun bir yeri var. Der ki Şirvan'da vaziyet diyecekti. Ben onun arkasına geçirem. Arkasına geçip onun teksini deyip sonra kesip öz teksimi derdim. Ve aynen orada bir yer var. Hatta orada bir kadırda dahimiz dahiler dahisi. İsa Hüseyin'i orada kadırda görselir hatta. Orada arabanın altında saman köllar var. Esen Mellim orada bir planla çekirdi Esen Mellim. Düz gelir o bollara kadar. Aha. Orada evvel Biran Şah'ı cezalandırır, sonra benimle gelir gelir, sonra ben işimi kurtarırım, deyir git Şirvan Şah'a de. Ve gelir Molla, bir planda çekilir bu. 100 desimetreli bir plan. Bu çok Rasim İsmailov gibi nehen bir operatör bacarabilirdi böyle şey. O dövrüsü bacardı da. Yani Rasim İsmailov hakkında arıza danışmak lazım kinomuzda. Ve hatta oraya Arabiye kadar ben yok idim. Arabiye kadar İsa Mellim orada gizlenmişti. O değildi. Metin kulağında çatırırdı. Ve ondan sonra ben çıkırdım. Sonra şimdi siz fikir verin. O kulağında çatan o söz var diye ses. Onu Yusuf Mellim nece kabulliyordu? Onu nece oynayırdı? Yani, İlahi perverdi. Abdülmellim yakışı. Bu diğer son bir... Hansı musibin dinliyor? Yani bu mənada, üzülürsün, bu mənada Süleyman Ələsgərov çok çevik ve
plastik bir aktör idi. Mən ancaq ozan aşıq musiqisi, milli musiqilərimizi xalq mahnılarını dinləyirəm və yaxşı da səsim var, yaxşı da oxuya bilirəm. Hansı mahnı zümzüm eləyirsiniz yaxşı axır vaxtlar? O, mənim ovqatım nasıldır. Bir çox mahnıları zümzüm eləyirəm. Mən əsas Şaman Dərviş mahnılarının üstündə oxuyuram və mən qəzəllərimizi, muğamatlarımızı azdan çoxdan deyək, məqulaq asanlar, birləb başım zadım çıxır eləyir filan. Qəzəliyyata, çox şeiriyyata bağlanan milli musiqə. Mənim bütün filmlərimdə bayatı var. Yəni, bayaq sizə dedim əvvəl. Mən bayatları sözümsə... Bayatı, lətifə. Bayatlar, lətifələr mütləq var. Mənim o Doğma Sahillər filmində yadınıza gəlirsə, ilk dəfə Xudafərin körpüsünün mən müsibətinə çəkmişəm. Mən o gün çıxında dedim ki, mən hönkür-hönkür Efredos bağlamışam. Möhtərəm prezidentimiz xanimi ilə getdi ki, Xudafərin körpüsündə o yerdə dayandı, şəkil çəkdi, əlləri yudular. Mən filmi o yerdən, o nöqtədən başlamışam. Yurdum qarqoyad qüdrətlidir, şah hətayi niyyətlidir. Yeddi oğul istərəm. Aramızdakı münasibət necə idi yeddi oğullar? Bax, o oğulların arasındakı münasibət necə idi orada? Mən hətta doğma sözü də bizim o qədər yaxınlığımızı mən istədiyim qədər etir eləmir. İnsan nə qədər doğmalaşır? İnsan nə qədər bir-birinə arxadayaq olar? İnsan nə qədər bir-birinə qayğı keş olar, diqqətli olar? Sözsüz ki, burada xidmət, həm də Tovik Tağzadan xidmət vardı. Və orada bizim ikinci rejissorumuz vardı. Mənim böyük dostum, tələbə yoldaşım Tovik Məmmədovun böyük xidməti vardı. Və Rasim İsmailovun böyük xidməti vardı. Davud Ramazanov, Zöhrəbov, direktor, filmin direktor, onun xidməti vardı. Bunlar bizim üçün elə bir ideal şərait yaratmışdılar ki, və orada siz inanırsınız ki, mən çək ekranda olanda, o birisi dostlarımız kadr arxasında olanda və yaxud onlar olanda biz özümüzdən çox onlara diqqət, onlara nəzarət getirirdik. Bir epizod var orada, final epizodudur. Gəray bəy Həsən Məmmədov da göyə vırır, çıxır filan. Həsən, bir də filmin bütün qayəsi, son kulminasiya nöqtəsi oradadır. Həsən Məmmədov, uşaqlar hamısı qırılıb. Həsən Məmmədov bəyi də vıra bilmədi. Onun üstə qırğın getdi Moskvada, bəyi gərək bəxt qamsamol vuruyordu filan. Bu bəyi də vıra bilmədi, ondan da əli oldu, çıxıb, burdan da filan qamsamol dövürdü, tək qalıb, burdan da smarıc gəlir ki, get filan yerdə gəlir var filan. Onu Həsən Məmmədov, hamımız o pirəkanın altına düzülüb oturmuşuq, görək Həsən Məmmədov burada nə eləyəcək? Allah ona rəhmət eləsin. Mən elan eləyirəm, bir daha deyirəm, mənə buna heç kəs irad tutmaz, artıq mənə bu sözü deməyə mənəvi haqqım da var. Təbii ki. Həsən Məmmədov Azərbaycan kinosu üçün böyük aktyorlarımız olub, böyük obrazlar var. Bütün zamanlar üçün bir nömrəli aktyor. Gəlir, pləkanda oturub elə, cəmaat aşağıda narahatdır ki, içərdən güllə səs gəlir. Bilmirlər, bəy bunu vırdı, bu bəy vırdı filan, görürlə qafası çıxdı filan. Ya xas adası, səs saqqal basıb bunu, uşaqlar hamısı qırılıb, oradan da ismariz gəlir, buradan da belə filan oturur, yavaşca cibindən cadı çıxardır, balaca tütün qabını çıxardır, oradan kağıt çıxardır, onu eşir belə, düyüm vırır və belə qoyur ağzına və birdən o mərkəzdən növbəti nümayəndə gəlir bizim dostumuz Ramiz Məlikov çəkilir burada. Deyir, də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 , bəs göndərdi, gedib uşaqlara qamsomol salam deyir, bəs filan yerdə filan banditlər baş qaldırıb, indi get sanarlı özü ora çatdır, uşaqları qoru. Amma bu altı oğul, ay da. Uşaqlar yoxdur. İndi danışıram, dəhirməyə boğur. Bu çəkildi bunu. Epizod çəkildi, ikinci dubl çəkildi, üçüncü dubl dedim, mən daha çəkilmirəm. Niyə dedik də, mən hiss eləmirəm. Və bizə elə gəldi ki, o kinonun qəribə bir sirrini tapmışdı. İntuisiyayla tapmışdı Həsən Məmmədovunu, hansıza hissindən tapmışdı onu. Çünki Həsən Məmmədov çox danışan deyildi və teoretik adam deyildi, danışan adam həyatda da elə idi. Çox şeyi o danışan, hətta biz görüşlərə gedirdik, orada qaçırdı danışmaqda, mənə deyirdi, çıx qabağa da yola verir filan Fesbəkan, ya kim yola verirdi filan deyirdi. O Həsən Məmmədovla Allahın ona verdiyi qəribə bir sirr xudu idi, onu Həsən Məmmədov kinosunu tapmışdı. Hamımız gərginlik içərisində bir həftəyə, Film o vaxt ya Leningradda, ya Moskvada o lentlər aşılanırdı, gəlirdi. Şimdi bir gün xəbər gəldi ki, lentlər gəlib, qaç-qaç yığıldıq. Bizim direktor qızalı var orada. O səhnədə heç nə dəyişmədi, olduğu kimi qaldı. Olduğu kimi qalıb. Aydındır. Demək, yığılmışıq indi. Məhz hamımızın marağı o epizoddadır. İki dublin. Sonuncu epizoda. Və
Onun Tevfik Mehmet'e çok ayık adamı, ziyan kişiydi. Allah ona rahmet eylesin. Dedi ki bilirim niye yığılmışsınız lotular. He, bilirim niye yığılmışsınız. İndi siz o hepsini göreceksiniz. Akkaş Hoca görünmüş onu. Akşam materyal gelende montajda bakılmış. Demek hamımız oturmuşuz. Orada Bediye Şurazlar, Kino Studiyan Rehberi Erzadı, böyük besul olan adamlar oturublar falan. Komitenin Sədri Erzadı falan. Ve hemen episod, dubl, birinci dubl geldi kadra. Demek ölü bir sakitlik zalda. Hamısı peşekar adamlar oturur burada. Burada tesadüf adam yoktu. Niçin uçsa sesi? Həsən özü de o köyde həmişə çok təvəzzökar adam idi. Öne keçsin, yuxarı keçsin. Həsən de orada köyde oturur falan. Ve adeten icazı vermirlər işçi materiala bakmağa. O bizim xatirimize, biz o kadar doğmuyduk, o da restoranla, grup yerine biriydi ki, hani bize gösterilen bir tedris gibi. Yedi oğlun hamısı da bakıyor. Hamımız bakırız burada. Birden öyle bir bomba partladı. Hamımız kışkırdık ki, ura, filmimiz alındı. Koy bir Geray Bey'e cehenneme vasıl eləyək. Bu peykanda bir vır çatlasın kopartacağım. Geray Bey'in evine eləyəcəm teatr. O vaxt belə bir tendensiya var idi. Təxminən bir 2-3 dəqiqə, 5 dəqiqə bundan qabaq biz bu barədə düzdür danışmışıq, amma sizin müsahibənizdə mən demək istəyirəm ki, o vaxt belə bir tendensiya var idi. Rejissorlar hər dəfə film çəkəndə şəxsən simpatiyası olan aktyorları dəvət edirdilər. İndi də belədir əslində. İndi sadəcə olaraq neyse, demək istəmirəm. Sizin sevimli aktyorunuz kim idi? Biraz fərqlik, mən ona açıqlıq gətirəm ki, o bilsindir. Əvvəla sözsüz ki, filmin sahibi rejissordur. Yəni bərk ayaqda rejissor işlədiyi aktyor olduğu için ama bədi şura deyilən mühteşem bir hakimiyyət var. Bədi şuranın da rəhbəri, kinostudiyada rəhbəri olur ve söz sahibi de komitənin sədri olur. Ve mərkəzi burada ve mərkəzi komitənin nümayəndələri olur. Ve sözsüz ki bədi şuranın üzvləri təsəvvürləyir ki Tahir Salahov, Bikal Abdullayev, İbran Qasımov, Həsən Seyidbəyli, nəhənglər. İndi Seyidbəyli kimi, Tağzadə kimi, Seyidzadə kimi, Ataşıyev kimi, nə bilim, Ocaqov kimi, Arif Babayev kimi oturuşmuş rejissorların istəkləri nəzərə alınırdı son məqamda. Amma hamıya qarşı yox. Bir rol, iki rol. Bir iki rol. İki yox, adətən bir rol. Ve bu mənada... Bu da yəqin ki baş rol olurdu. Bu da yəqin ki əsasən da filmin baş rolu olurdu falan. Ve ama o deyilən sözler hamısı yalan. Elə vaxt olub ki bir rola biz 10-15 aktyor sadağından keçirmişik. Elə Nəsimi filmində, elə Axırıncaşır filmində, elə mənim bu Doğma Sahillər filmində. Qanlı Zəmi də var. Qanlı Zəmi filmində falan. Bilirsiniz necə? Qanlı Zəmi fantastik. Mənim sevdiğim, əbədi və əzəli tanıdığım aktyorlar var. Başta Turabov, Şahımar Ələkev, Rasim Balayev, Əziz Bəyli olmaqla falan. Və ikinci mərhələdə sözsüz ki, Fərhad Manafov, mənim o Gecə Qatarını qətir filmində, mən elə heç biləyəm ki, orada o ən gözəl rollarından birini oynayıb. Gecə qatarında qətildə Fəxrəddin Manafov sözü seçdiniz, yoxsa? Fəxrəddin Manafov üçün mən o ssenarini işləmişdim. Mən Fəxrəddin Manafovu çox böyük simpatiyam vardı ona qədər. Hətta onun televiziya verilişlərində mən görmüşdüyüm. Çünki mən o cür obrazı Əfqan şikəst olan, yəni böyük bir qazi, Əfqan müharibəsinin qazisi falan və gəlir həyatda özünü tapa bilmir, gedir narka biznesə qoşulur axırda da və Fəxrəddin Manafovun antropoloji olarak Allah Teala ona bir sifət verib ki, o sertlik, o möhkəmlik, o qətiyyətlik onun tipajında da var. Ve çok şükürler olsun ki, çok bizim xalqımız istedad tərəfdən heç vaxt böyük əziyyət çəkmir, peşəkarlıq tərəfdən. Bu xalq genetik olarak istedadlı xalq. Şeyh, yavaş yavaş yekunlaşırıq. Kifayət qədər vaxtımız gedi, danışmışıq, başımız qarşı biz bilməmişik ki, mən bilməmişəm ki, mən indi rejissor deyəndə ki, bəs bu qədər vaxt keçdi. Biz 40 dəqiqədə danışırmışıq. Mən elə bilmirəm ki, bir 10 dəqiqədə elə biz başlamışıq, təzə indi. Yaxşı, gəlin, axırıncı biz sizə ənənəvi suallarımı ver. İki dənə ənənəvi sual var ki, bura gələn hər bir qonağa mən bu sualları ünvanlayıram. Məsləhət bildiyiniz 3 film. Bax, tamaşaçılar, baxsınlar, sizi sevən insanlar. Hansı filmləri məsləhət görərsiniz? 3 film. Mənim filmimdə, Azərbaycan Kino Studiyası. Heç bir fərqi yoxdur. Mən çox işləyərdim bugün. 3-cü pillədə. 3-dən başlayaq da, 3-dən 1-ə gedək. Bizim Cəbiş müəllim olsun. Aydın məsələdir. Şərəkli çörək olsun. Əla. Bir də mənim filmim var. Gecə qatarında qətil filmi. Oh.
Fəxrəddin Manafov baş roldə oynayır. Estakad üstündə böyük bir vuruş episodumuz var orada. Fərxad o mafiyanın orada vuruşur, onlarla ne çıxır, gəlir Turabovun evinə və o zatdan gözlükçədən vırırlar və sonradan qaçır və vagonda onu necə... O vaxtki Azərbaycan polisi onu qətlə yetirir. Orada bir episod var, ona fikir verin. Buyurun. Onun axırda açılan yeri var. Onu Moskvadan dağıtdılar, mən ki, çıxmalı dedim, çıxarmayacağım onu. Demək orada mən bir hərəkət vermişəm iri planda. Fəxrəddin o açılan yerin üstünə. Orada əskər kəməri ilə asılıb, orada əskər kəmərin üstündə ulduz var burada. Əskər kəmərində böyük sovetin ulduz. Bax, bax, o ulduz orada iri planda. Fikir versin, görəcəksin. Ona görə deyirdilər, hə? Çıxardım o səhnədə. Baş boyun açırdılar, çıxardmadım. Moskvada çox sağ olsun, Agayodin kvadlı bir qadın vardı. Kino, SSR, kino televiziyaların rəhbəri gelirdi. Ona mənəsə məndən xoşu gəldi falan. Dedi ki, yetiyə pamaqı təsir alayım. Dedim, spasiyo. Sizə kömək eləyəcək, bunu saxlayacaq. Və o epizod, onu çox adam fikir verir. Ona, bax, həmin, o, yəni, bax, bütün bu millətin faciəsi, o Grebelin ulduzu var. Bax, o ulduz bizə zaman-zaman o faciələri yaşadı. Elə filmdə o episod bəs eləyir. Şey, sonuncu sualımı da verirəm. Fərq etməz, bu insan həyatda ola bilər, həyat rəhmətə gedə bilər. Biraz fantaziya qururuq da. Bu, axırıncı sual bir balaca fantaziya tələb edən bir şeydir. Amma içdən gələn bir cavab istəyirəm sizdən, həmişə olduğu kimi təbii ki. Kiminlə oturub 15 dəqiqə söhbət eləmək istəyərsiniz? Nə təbii ki, bugün əlimdə olan Rasim Balayevdir. Nə sual verərdiniz? Öpürəm, oy salamlayıram Allah'a. Canına dəyməsin. Rasim, özündən müğayət ol. Mən səni öpürəm, salamlayıram. Və canlı bir əfsanə kimi sən hələ də Azərbaycan xalqına bir mənəvi dəyər kimi lazımsan. Sən Allah özü qoru, öpürəm, salamlayıram. Mən sizdən hamımız ötürü çox darıxıram. Mən hazırda 77 yaşın içindəyəm. Allah ömrü versin. Və son xəstəliklər də biraz mənə əzab verir. Amma mən istəyirəm ki, mənəvi adam olduğum üçün iki misra şeirlə qutarıram. Böyük məmuniyyətlə. Demək, böyük Seyid Əzim iki misrası var. Deyir ki, zahidə bükmə məni ayə yazılmış kəfənə. Demək, imkanlı adamlar belə bir hadisə varmış. Öləndə milyonlar verir, kəfənlərini üstə Quran ayələri yazdırırlar. Və bəlkə Quran ayəsinin hesabına mın kəfən açılmadı, inkir-minkir olmadı, soğuklu sual olmadı filan. Amma Seyid deyir orada Allahın yanında belə şeylər keçmir. Dırnaq arası sorta eləmək istəyirdi, deyir. Bükmə məni ayə yazılmış kəfənə. Neynəsin ayə günahı ilə bələnmiş bədənə? Yəni, əməlici düzəldin, günah sahibi olmayın. Günah sahibi olsanız, əməli düz olmasa, Quran, ayə sizə kömək eləyə bilməyəcək. Bax, bu bizim xalqımızın əxlaqi mənəvi kodeks olmalıdır. Ölçü vahid olmalıdır. Biz, Allah-u Teala bu xalqı mənim məxsus olduğu, bizim məxsus olduğumuz xalqı dünya xalqları üçün bir əxlaq, mənəviyyat dərslik kimi yaradır. Və bütün hamısını bu xalqa ona görə verir ki, bu xalq və böyük xeyirxalq və humanist bir xalq olsun, hətta düşmənə də qapalsın. Hüseyin Cavidin bir anəsəri var, oğlun öldürəni necə gizlər ana. Bu millətin içində soyundadır da bu. Və bu millətin böyüklüyü də ondadır. Kim bizim xeyirxalqlığımızdan, səxavətimizdən, humanizmimizdən suistifadə edirsə, Allah olan özü cəzasını Allah verir. Kino Azərbaycan tarixinin, Əbədi və əzəli yaşayan möhtəşəm bir mədəniyyəti, tarixidir, sənətidir, milli mənəvi sərvətidir. Kino yaşadmaq, qorumaq lazımdır. Çox sağ olun, şeyx. Var olun hər şeyə görə. Əziyyət çəkdiniz, gəldiniz. Mən sizə əziyyət verdim, ona görə həqiqətən sizə dərin təşəkkürümü bildirirəm. Və ən azından mən çox maarifləndim, ümid edirəm, tamaşaçılar da çox razı qaldılar. Və sonda, əziz dinləyicilər, bax, mənə belə giyindirdiyinə görə süvari kişi geyimləri mağazalarına dərin təşəkkürümü bildirirəm. Gedib baxa bilərsiniz, artıq süvari deyəndə bu bir brenddir. Və salam, şüt tamam, hətta bizim kino mənim adını və yaxud da mənim adımı da versəz orada. Kimə istəyirsiniz, sizə indirim də olacaq. Özünüzdən müğayət olun, gələn həftə yenidən görüşmək ümidi ilə Anar Vəliyev işləyirdi sizin üçün studiyada. Hələlik.